Mən üçün bu vadinə Vadil Mübarək deyilədə, əzdə Mədinə Münavvarəqə heç vadi yoxdur ki, Vadil Mübarək deyilsin. Assalamu alaykum wa rahmatullahi wa barakatuh. Aysan şəbəllər qəndisə yaxşı məsələr. Hətta bu sələyə nəmən böylə sağ böylər. Aysan şəbəllər, bugün Mədinə Münavvarəqə rəsə yongır kupaydə. Yongırdan ki, gən bir joy var Aysan şəbəllər. Bu yongırdı su, aşı joyə gəcəm bölədə. Bu joyə gəkəmiz, bu joyə gən tarixə kirgən joy. Adamlar rəsə kupayızlar. Eylər birinci videomuzu başladık. Əzizəm aşəbələr, bu cəy Vadil Aqiq deyilgən cəy, o Vadil Mübarək, şu cəydəmiz azı əzizəm aşəbələr. Bu cəyə qəçən yangır yoxsa, Mədinə Münavvarəni əhəli şu cəyə kilib əynərgənə, yəni tamaşa qəgənə kilişədə. Kigən bu cəy məmşə yürəydiğən cəy, məmşə deyilədə, yürəydiğən cəy, Mədinə Münavvarəni əhəli maşara təbarəqələr sizlə qorqəndəyədi qəylər. Maşallah təbarəqələr adamlar rəsə qob. Azı sizlərə bu cəy deyəm sizlərə qəsətəmən. Rəsə su cəmlənkən kəmlə ki nəhər bub kitkən, sizlərə qəsətəmən, o kigən bu cəydə hikayətən ət verəmən. Qəylər, maşallah təbarəqələr, nəhərdə qoruyab sizlərəm əzizlər. Maşallah təbarəqələr, qəylər adamdır qəylər adamlardır. Maşallah təbarəqələr, adamlar rəsə qobaygan. Bu cəydə adı, bu cəydə adı əzizlər Vadil Aqiq deyilədə, əv Vadil Mübarək deyilədə. Məçin Vadil Mübarək deyilgən, çünki Rasulullah s.ə.v. bu cəydə kilib namaz uxkərlər. Əşin üçün Vadil Mübarək deyilgən. Kuryəb sizdən sorulərdə əzizlər, dinə münavaraqə yongır yoxsa, məşid həmməsi nəhər bolədə. Maşallah, tabarakallah, suunu, kubligini kuryəb sizdən. Maşallah, öz çöp sizlərə paslar deyəm qəsədək. Vətdə əzizlər rəsə zor çatışkən, yürəydiğən cəyi çatışkən, mətdə qəyələr. Əslədə, o anətdən çüşlədə, ləkin mətdən çüşdüm, o sualərdə qorub. Maşallah, təbarəkəllər, rəsə zor çatışkən. Bu cəyədə əzizlər, mən bir-iki mətdə sələrgə video qəyəndim, bu vədini. Əvvəl bu cəyədə su yox idi, yəni turpaq idi, əməsində çıraylıq çat qoşkən. Əgə qormaqan bu sənə, ya mənətdə Yaqınıqa borub sizlərə qəsətəmən. Bu sular həməsə əzizlər yongırdı suu. Həməs məşdə cəm boğan sular. Mədinə Münavvarəni əhli şu nəssəni tamaşa qəgəni kilişkən. Bizəm tamaşa qəgəni kigəmiz. Mədinə Münavvarəqə əzizlər nəhər yox. İllə ki yongır kisə. Yongır kisə nəhər bulədə əməcəy, maşallah. Çünki kub yongır yox da əzizlər, maşallah. Elər maşallah, tabarakallah, yongır yənəm başlədə. Həm, Samad, qəndəy? Biz Mədinədə, yəni, münaqqə nəhərləri qormaqəmbiz, yəni, münaqqə nəhərlər yoxdur Mədinədə. Münaqqə nəhərlik buluş, illə mənə şu matar kisə, biz yongır kisə, məşinəqə sularda qoramız. Bizə əsədə, bu təmullər həməsi qoruqdur. Eyvə, qoruqdur. Yəni, yongır kigəndən ki, su bub kətdə. Yongır kigəndən ki, su bub kətdə. Biz əsədə, münaqqə çub, ona tem Bizgə, Subhanallah, başa çəkunnətdə, yəni birinci dəfə nəhər qorşumuz qəndu. Maşallah, təbarəkallah, qəylər, yongıram başəndə. Maşallah, təbarəkallah. Bugün həməsi, Əbsəmət, yongır bəldə bugün. Subhanallah, keçədən, xoza-uzan şu keçəsi, Subhanallah, cüdəm matar qob yoxubdur. Biz bilməyimiz, uyqə yotubuz. Yoğub, şimdi soğub getibdir. Maşallah, təbarəkəllah. Bugün adamlar şünçə qob, fəqat, yəni... Mədinə Münavvarəni həməsi qibdir. Mədinə Münavvarəni həməsi ki, əngə sizəm bolədir. Qəylə əzizlər, maşallah, təbarəkəllah. Suunu qəylər qatdı qitgəndi, maşallah, təbarəkəllah. Mən üçün bu vədini Vadil Mübarək deyilədə, əzizlə Mədinə Münavvarəqə heç vədi yoxdur ki, Vadil Mübarək deyilsə. İllə şu vədi. Çünki Rasulullah s.ə.v. mədkərlər ki, bu vədini Vadil Mübarək. Vədi digəni, əzizlər, məndə çıxullik digəni. Yəni, məndə çıxullikdir, vədi deyilədə. Rasulullah s.ə.v. mədkərlər ki, bu vədi Mübarək vədi digərlər. O ki, yəni Rasulullah s.ə.v. Rasulullah s.ə.v. əmr bergən ki, şu vədiyə kilib namaz ox kendib əmr bergən Allah s.ə.v. Ki, Rasulullah s.ə.v. kilib şu cəyə namaz ox kəllər. Əşin üçün bu vədi mübarək vədi boğan. Ki, yəni, Səudi Ərəbistanda hökuməti bu cəyədə rəyli qilib yürəydiğən cəyə qoyuşkən, azı Mədinə Münavvarəni əhli sədəqət kənimdəy, əməsi kigən, yəmkən, əməsi kigən desə əmzən bələdə, maşallah, rəsə adamla qob. Yəni, bir məlumə əzizlər bu cəydən, bu cəydən Umar bin Xattab rəzələnin vaxtlərgə, yəni Umar bin Xattab xəlifə bu qəllərdən ki, Umar bin Xattab rəzələn bu cəyə kilib, şu vədil əqiqdə rüpaqıdan, barıb
مسجد النبوي قرقل يعني مسجد النبوي عمر بن الخطاب رضي الله عنه وقت لرجع شو جايد ترباغدن لاساس مسجد لنا قرقل نمتشين بود جايد ترباغدن أجان دسلي شو كبو جايد ترباغ نعيم مكان نعيم دكان يمشوغ كان يعني باشقة ترباغ لرده مسكان بود ترباغ د نمسة أجايب ترباغ كان عشان شو عمر بن الخطاب رضي الله عنه كلب شو جايدن ترباغ لب مسجد النبوي قرقل كله شو وادين شو قصص أزبر عشان شو وادي المبارك ديل هذا إن شاء الله تبارك الله يانغرام باشندا أزدر قيلر يانغر باشندا قيلر سونا قيلر ما شاء الله تبارك الله قيلر ما شاء الله تبارك الله راس آدم لكوب وكيين قيلر أزدر سونا يورشين قيلر ما شاء الله تبارك الله شو نش سوكوب قيلر ما شاء الله يربس شو جلاب يعني لا يربس قيلر دراخ لا تكوب لين قيلر ما شاء الله ماشنا كوريا سلام جو يوغ يورجانا جام بوجانا قيلر ما شاء الله. بس زور منظر عزلر. قايل عزلر بو تمان قوتك. اول او تمان ديدك. من عندي من اسدن كرب. ماشتكلك. عزلر بو جايد اين مهمة مشت. ممشة ديلادة. ممشة واد العقيق. شت يريدغان جاي. رسا زود ساتشكا مشت. ما شاء الله تبارك الله. دم لابد يرغان رسا كوب كل شهده. ماشاءالله ایستان شبلر ماشاءالله تبارک الله بو جای درس زود ساتشکن درخلر دو قویشب چرایلی منظر قلب سات قویشکن ماشاءالله تبارک الله کی مدده نماز و قیدوان جایم قب قویشب تکن که نماز و خسه نماز و قیده حاضر شام نمازیم وقت بولده ایزلر بو جایگه سلرگه منظرانه کس ساتشکن کلدم ماشاءالله رس زور منظره قیلر حاضر رس زور منظره کوریه پانزر قیلر ماشاءالله تبارک الله اون اشتن یورب کلدک Qaylar, maddən su çüşü yaptı, qaylar. Mədənə ona oranı yongırlardı su azlar. Qaylar, maddən su çüşü yaptı. Adamlar hamısı işte can buldu. Maşallah. Yiyyilər, yaqından sıraq qosatək. Qaylar, maşallah. Suyun iki dışını qaylar. Maşallah. Hamısı su bitti, anadır. Su ince su. Maşallah. Mandaranı qaylar. Maşallah. قایلر وادی رسا کت وادی، ازون وادی، حتی که ازدار اچرا که بو وادی ازون لگه، حتی میخواد که چه ایچه دیشه دار، اون ننم اوته دار، چون که ازون وادی ازدار. ماشاءالله تبارک الله یانگلرم توختم هست که از لب بوجایدن سرگیرم بر معنیم مفقهای بوجاید رسول الله صلی الله علیه و سلم یخ تیخش کرگلر رسول الله صلی الله علیه و سلم یخش کرگلردن بوجاید عایشه رضی الله عنها اتکلر که یا رسول الله بوجاید من چه یخش کرده کنسز یورین عاشی جایی که اوترم از دیگرلر یعنی یورین عاشی جایی که کوچب شو وادیگه اوتریلیک دیگر وقلرگه رسول الله صلی الله علیه و سلم اتکلر که بو جای خراس طول گن یعنی بو جای طول ده دیگرلر یعنی رسول الله صلی الله علیه و سلم شون چه یخشی کرگن اکرلر حتی که رسول الله صلی الله علیه و سلم یخشی کرگنلردن عشر رضی الله عنه بو نسه بلگن اکرلر یعنی بو وادین یخشی کرگنلردن چون بو وادین وادی المبارک دیل عزیزلر خداوند همه لنده شده کلش نصیب قصن عزیزلر رسول الله صلی الله علیه و سلم در یخشی کرگن جایلرگه خداوند همه لنده شو جایلرگه نصیب قصن خنده عبد الصمد ما شاء الله تبارك الله اول ما تكلم دي يانا تمان جدام چوراريك جاي ايوه بز عزيزلر بو جايگه كيما گنتيك اولر يعني من ده يانغر وقت كه يانغر وقت كيما گنتيك برنچي دفعه كه برنچي دفعه كه اصلا زور جاي بولا كه ما شاء الله عزيزلر اول بو جاي نهر كان يعني اول زمانگه بو جاي سو كان شوني سو اوتا كان نهر بوگان كان لكن اوندان كين جف بوگان كان لكن حاضر ما شاء الله تبارك الله كانه كي بقى كي گانم اول زمانگه كي گانم زي قنده كي سو اوتيت كان بسه حاضر هم شنده اوسوتی یابد ماشاءالله تبارک الله اشو منظرانی کردید ای ماشاءالله تبارک الله اوتی دوغان اساسن کردید ماشاءالله شنده عزیزلر شو جایی که گنتم سیلرگه شو جایده ویدیو قلای دیدم انشاءالله بو ویدیو سیلرگه یاقکن اگر بو ویدیو سیلرگه یاقکن بسه لایک بیرسیلر کانالمیزه عزیزلر لایک بیروالیلر چونکه من شو ویدیولر نشر بسن یعنی کوب آدم نگه چیسن بو لایکلرین عزیزلر بزگه جدام مساعده بولاده یعنی جدام یاردم بولاده یاردم بولاده میچون بو لایک عزیزلر بو لایک هم آدم نگه ترقت وارده اشون چون سیلرگه هر دایم لایک بسیلر اشتراک قلیلر دیم هر دایم سیلرگه توصیه قلمز سنده ایستان شبلر کلیدان فیدومزه کش کنم چه سلام علیکم